Salam, hörmətli tamaşaçılar. Ən etibarlı xəbərin ünvanı ATV Xəbərdə xoş gördük əvvəlcə anonslara nəzər salaq. Prezident İlham Əliyev 59-cu Münxen Təhlükəsizlik Konferansında iştirak etmək üçün Almanya'da səfərdədir. Türkiyədə zəlzələ bölgəsində axtarış xilas etmə işləri fasiləsiz davam etdirilir. Həyatını itirənlərin sayı isə getdikcə artır. Qisası alınan Qaradağlı faciəsindən 31 il ötür. Laçın Xankəndi yolunda etirazların 68-ci günüdür. Hadisə yerindən canlı bağlantımız var. Koreya yarımadasında gərginlik. Rəsmi Pxenyan, Cənubi Koreya və Amerika Birləşmiş Ştatlarına xəbərdarlıq etdi. Prezident İlham Əliyev 59-cu Münxen Təhlükəsizlik Konferansında iştirak etmək üçün Almanya Federativ Respublikasında səfərdədir. Dövlətimizin başçısı Münxendə Almanya'nın Şərqi Biznes Asosiasiyasının baş icraçı direktoru Mikhail Harms'la görüşüb. Prezident İlham Əliyev Almanya şirkətlərinin Azərbaycanda fəaliyyəti üçün yaxşı şəraitin yaradıldığını, Alman şirkətləri ilə uğurlu təcrübəmizin olduğunu, ölkələrimiz arasında sənaye, ticarət və iqtisadiyyatın müxtəlif sahələri üzrə əməkdaşlıq əlaqələrinin mövcudluğunu qeyd etdi. Dövlətimizin başçısı ötən il Azərbaycanla Almanya arasında ticarət dövriyyəsinin genişlənməsini yüksək qiymətləndirdi, ölkələrimiz arasında qarşılıqlı ixracın artmasını müsbət amil kimi dəyərləndirdi. Prezident İlham Əliyev Azərbaycanın Avropa İttifaqının etibarlı tərəfdaşı olduğunu və Avropa İttifaqı ilə ölkəmiz arasında sıx münasibətlərin mövcudluğunu bildirdi. Görüşə görə təşəkkürünü bildirən Almanya'nın Şərqi Biznes Asosiasiyasının baş icraçı direktoru Mikhail Harms dövlətimizin başçısı ilə sonuncu görüşünü məmnunluqla xatırladı. Bildirdi ki, COVID-19 pandemiyasının törətdiyi fəsadlara baxmayaraq, Almanya ilə Azərbaycan arasında iqtisadi əlaqələrin inkişafında və ticarət dövriyyəsində əsaslı artım var. Prezident İlham Əliyev Azərbaycanda müxtəlif istiqamətlərdə, o cümlədən vergi və gömrük sahələrində həyata keçirilən islahatlar barədə məlumat verdi, ölkəmizin xarici sərmayədarlar üçün cəlb edici investisiya məkanı olduğunu vurguladı. Dövlətimizin başçısı eyni zamanda ölkəmizdə azad ticarət zonasının yaradılması istiqamətində atılan addımlar, Azərbaycanın logistika və nəqliyyat imkanlarının artması barədə məlumat verdi. Bu xüsusda Almanya şirkətlərinin Azərbaycanda fəaliyyəti üçün geniş imkanların mövcud olduğunu diqqətə çatdırdı. Almanya'nın Şərqi Biznes Asosiasiyasının tərkibinə daxil olan şirkətləri tanışlıq məqsədi ilə ölkəmizə səfərə dəvət etdi. Azərbaycan prezidenti işğaldan azad olunmuş ərazilərdə bərpa quruculuq işlərinin həyata keçirilməsində Alman şirkətlərinin təmsilçiliyi üçün geniş imkanların olduğunu bildirdi. Dövlətimizin başçısı eyni zamanda Azərbaycan 2030 sosial iqtisadi inkişafa dair milli prioritetlər çərçivəsində Azərbaycan iqtisadiyyatının inkişafı üçün strateji prioritetlərin müəyyənləşdirildiyini qeyd edərək, bu sahədə ölkələrimiz arasında o cümlədən Alman şirkətləri ilə əməkdaşlıq üçün geniş imkanların olduğunu dedi. Prezident İlham Əliyev həmçinin Azərbaycanda bərpa olunan enerjinin inkişafı məqsədi ilə həyata keçirilən layihələr Avropa İttifaqı ilə ölkəmiz arasında enerji sahəsində olan tərəfdaşlığı qeyd etdi. Avropa Komissiyasının prezidenti xanım Ursula von der Leyen'in iştirakı ilə ötən il Azərbaycanla Avropa İttifaqı arasında enerji sahəsində imzalanmış strateji sənədin əhəmiyyətini bildirdi. Dövlətimizin başçısı ölkəmizin həm Xəzər dənizinin Azərbaycan sektorunda, həm də quruda böyük həcmdə bərpa olunan enerji potensialına malik olduğunu qeyd etdi. Avropa İttifaqı ilə tərəfdaşlıq çərçivəsində bu layihənin inkişafı istiqamətində tədbirlərin həyata keçirildiyini dedi və Alman şirkətləri ilə də bu sahədə əməkdaşlıq üçün böyük imkanların olduğunu vurguladı. Prezident İlham Əliyev bu xüsusda Azərbaycan, Gürcüstan, Rumıniya və Macarıstan arasında imzalanmış 4 tərəfli memorandumunun əhəmiyyətini qeyd etdi. Ətraflı məlumata görə minnətdarlığını bildirən Mikhail Harms Almanya şirkətlərinin Azərbaycanda məmnuniyyətlə fəaliyyət göstərdiyini vurguladı. Azərbaycanın Alman şirkətlərinin birbaşa investisiyaları üçün cəlb edici məkan olduğunu, ölkəmizin nəqliyyat, logistika imkanlarının daha da genişlənməsinin Alman şirkətləri üçün əlavə cəlb edicilik yaratdığını dedi. O, Alman şirkətləri ilə birlikdə məmnuniyyətlə Azərbaycana səfər etmək niyyətində olduğunu diqqətə çatdırdı. Mikhail Harms Almanya şirkətlərinin bərpa olunan enerji sahəsinə xüsusi maraq göstərdiyini vurguladı. Bu sahədə də əməkdaşlıq üçün böyük imkanların olduğunu bildirdi. Bugün Münxen Təhlükəsizlik Konferansı çərçivəsində boru arzuları, gələcək uyğun enerji təhlükəsizliyi mövzusunda dəyirmi masa keçirilib. Prezident İlham Əliyev tədbirdə iştirak edib.
Prezident İlham Əliyev Azərbaycanın Avropanın enerji təhlükəsizliyinə verdiyi töhfədən danışdı. Bildirdi ki, ötən il Azərbaycanın qaz təchizatının artırılması qısa müddətli perspektivdə Avropanın enerji təhlükəsizliyinə verilən töhfə idi. Orta və uzun müddətli perspektivdə olan hədəf isə Azərbaycan tərəfindən irəli sürülən Cənub qaz dəhlizinin genişləndirilməsidir. Dövlətimizin başçısı qeyd etdi ki, 2027-ci ilədək TAP-la qaz nəqlinin indiki 11 milyard kubmetrdən 20 milyard kubmetrə, TANAP-la isə 16 milyard kubmetrdən 31 milyard kubmetrə çatdırılması nəzərdə tutulur. Ötən il Bakıda Avropa Komissiyasının prezidenti Ursula von der Leyen'in iştirakı ilə Azərbaycanla Avropa İttifaqı arasında enerji sahəsində strateji tərəfdaşlığa dair anlaşma memorandumunun imzalandığını xatırladan dövlətimizin başçısı vurğuladı ki, enerji sahəsində Azərbaycan Avropa İttifaqı əməkdaşlığı bu sənədə uyğun olaraq bundan sonra da genişlənəcək. Azərbaycan Avropa İttifaqı arasında əməkdaşlıqda bərpa olunan enerjinin xüsusi rolunun olduğunu deyən prezident İlham Əliyev ölkəmizin son dövrlər bu sahədə bir sıra vacib addımlar atdığını diqqətə çatdırdı. Qeyd etdi ki, Azərbaycanda bu istiqamətdə artıq bir sıra layihələr həyata keçirilir. Həmçinin 25 gigavata dək enerji istehsalı ilə bağlı müxtəlif sənədlər imzalanıb. Bu isə Azərbaycanın istehsal etdiyi yaşıl enerjini daxili istehlakla yanaşı Avropaya ixrac edilməsinə də imkan verəcək ki, bu da orta və uzun müddətli perspektivdə Avropanın enerji təhlükəsizliyinə töhfə olacaq. Dövlətimizin başçısı vurğuladı ki, Azərbaycan bundan sonra da Avropanın enerji təhlükəsizliyində vacib rol oynamağa davam edəcək. Tədbirdə digər çıxış edənlər Azərbaycanın ötən dövrdə, xüsusilə keçən il Avropanın enerji təhlükəsizliyinə verdiyi töhfəni xüsusi qeyd etdilər, Azərbaycanla bu sahədə əməkdaşlığı yüksək qiymətləndirdilər və onun davamlı olacağına əminliklərini bildirdilər. İndi biz Almaniyaya birbaşa bağlanırıq. Əməkdaşımız Vüsal Mətləb dövlət başçısının səfəri ilə bağlı son məlumatı çatdıracaq. Bir daha salam Vüsal, eşidirik səni. Salam, hər vaxtınız xeyir sizi və tamaşaçılarımızı bir daha Münhendən salamlayırıq. Azərbaycan Prezidenti məlum olduğu kimi Münhen Təhlükəsizlik Konferansının işində iştirak məqsədi ilə Almaniyada səfərdədir. Səfər çərçivəsində Azərbaycan Prezidenti bir sıra iki tərəfli görüşlər keçirib, eyni zamanda bugün enerji məsələsinə həsr olunmuş dəyirimi masada iştirak edib və xüsusilə Münhen Təhlükəsizlik Konferansında Azərbaycan üçün iki istiqamət aktualdır. Prioritet təşkil edir. Bunlar birincisi Cənubi Qafqazda sülh və təhlükəsizlik məsələsi, Ermənistanla aparılan danışıqlar və sülh sazişinin imzalanması ilə bağlı müzakirələrdir. İkinci istiqamət isə yeni enerji reallıqları və bu reallıqlar fonunda Azərbaycanın Avropanın qaz təchizatında artan rolu ilə bağlıdır. Birinci istiqamətlə bağlı bir az öncə əldə etdiyimiz bir məlumatı xüsusilə diqqətinizə çatdırmaq istəyirik. Ermənistan baş naziri Cənubi Qafqazda təhlükəsizlik mövzusuna həsr olunmuş dəyirimi masada iştirakdan imtina etməsi ilə bağlı məlumatlar var. Görünür, Ermənistanda və Ermənistanın baş naziri 2020-ci ildə Azərbaycan prezidenti ilə debatda yaşadığı fiaskonu təkrar yaşamaq istəmir. Bu məsələnin birinci tərəfidir. İkinci tərəfi isə Ermənistanın, İrəvanın Cənubi Qafqazda sülh və təhlükəsizlik mövzusu ilə bağlı müzakirələrə o qədər də maraq göstərmədiyinin göstəricisi hesab oluna bilər. İkinci istiqamət enerji məsələsinə gəldiyidə isə, bəli, Azərbaycan Avropaya nəql etdiyi qazın həcmini ötən ilin iyulunda Avropa Komissiyası ilə imzalanmış memoranduma əsasən artırmaqdadır. 2027-ci ilə qədər bu həcmin iki dəfə artırılması nəzərdə tutulur və Avropanın da marağındadır bu strateji tərəfdaşlıq və bu həcmin artırılması. Çünki Rusiya ilə məlum olan yaşanan soyuq münasibətlər təbii ki, köhnə, ənənəvi tərəfdaşlıq əlaqələrinə də yenidən baxmağı tələb edir. Bəli, Amerika Birləşmiş Ştatları, Qətər və digər bir sıra ölkələrdən sıxılmış qazın əldə edilməsi ilə bağlı təkliflər var, müəyyən planlar var, amma hələlik ki, bu planları dəstəkləyən infrastruktur mövcud deyil və odur ki, bu vədlər, bu planlar hələ ki, Avropanı isitmir. Belə vəziyyətdə Azərbaycanın infrastrukturu, Cənub Qaz Dəhlizi və onun sonuncu segmenti, Trans-Adriatik Boru Kəməri daha real görünür və Azərbaycanın yanaşması daha real görünür. Odur ki, Azərbaycanla əməkdaşlıq və onun inkişaf etdirilməsi prioritetdir Avropa üçün də. Beləliklə, Münxendə bu və digər məsələlər müzakirə olunur və biz səfəri, burada aparılan müzakirələri izləməkdə davam edəcəyik və daha detallı məlumatları növbəti buraxılışlarımızda diqqətinizə çatdıracaq. Hələlik bizdən bu qədər. Söz yenidən sizə. Çox sağ ol, Vüsal, ətraflı məlumata görə.
Yeri gelmişken Münhen Təhlükəsizlik Konferansı ile bağlı əməkdaşımız Vüsal Mətləb reportaj hazırlayıb, həmin reportajı təqdim edirik. Qədim tarixə malik Münxen şəhəri xüsusilə orta əsrlərdə Almaniyada intibahın mərkəzlərindən birinə çevrilir. İkinci Dünya Müharibəsi dövründə isə şəhərin bəxti gətirmir. Münxen müharibənin davam etdiyi 6 il ərzində 71 dəfə hava hücumuna məruz qalaraq bombalanır. Ancaq müharibədən sonra Almanlar şəhəri bərpa etməyə müvəffəq olurlar. Özü də tarixi görkəmini saxlamaqla. Münxen hazırda dünyada ən yüksək həyat səviyyəsinə malik olan şəhərlər sırasında 8-ci. Almaniyada isə ilk yerdə qərarlaşır. Hər il fevral ayında dünya liderlərinin təhlükəsizlik konferansına ev sahibliyi edir. 1962-ci ildən keçirilən Münxen Təhlükəsizlik Konferansı dövlət və hökumət başçılarını, siyasətçiləri, müdafiə elitasını bir araya toplayan əhəmiyyətli platforma kimi tanınır. Rusiya-Ukrayna münaqişəsinin başlanmasından sonra onsuz da kövrək olan qlobal təhlükəsizlik arxitekturasında nəzərə çarpacaq çatlar üzə çıxdı. İndi faktiki olaraq yeni dünya düzəni formalaşmaqdadır. Münaqişənin başlanmasından bir il ötür və bu ərəfədə dünya liderləri Avrasiya məkanındakı yeni təhdidləri, təlatümləri Münxendə nəzərdən keçirir və çıxış yolları axtarırlar. Yaxınlarda Münxen liderlərinin Buxarestdə keçirilən müzakirələrini təşkilat öz saytında bu sərlövhə ilə yayımlamışdı. Qara dəniz üzərində qara buludlar. Bugün isə Alp dağlarının ətəyində, Münxendə dünya liderləri bu buludları dağıtmağın yollarını axtaracaqlar. Azərbaycan Prezidentinin konfransa dəvət olunması isə qlobal gündəliyin formalaşmasında Bakının artan rolu və yeni enerji reallıqları fonunda təsadüfü deyil. Türkiyədə baş verən güclü zəlzələdən 12 gün keçir. 10 vilayətdə ciddi dağıntılara yol açan yeraltı təkanların fəsadlarının aradan qaldırılması və axtarış xilas etmə əməliyyatları davam edir. Dağıntılar altından sağ xilas edilənlər olsa da təəssüf ki, həyatını itirənlərin sayı artır. Son məlumatlara əsasən zəlzələ qurbanlarının sayı 38.044 nəfərə çatıb. Əsrin fəlakətinin möcüzələri isə davam edir. Hatayın Antakya rayonunun Odabaşı məhəlləsində 261 saat sonra iki nəfər, 26 yaşlı Mehmet Ali Şakiroğlu və 33 yaşlı Mustafa Avcı dağıntılar altından sağ çıxarılıblar. Hatayda 260 saat sonra isə 14 yaşlı yeniyetmə xilas edilib. Kahramanmaraşda isə 258 saat sonra bir qadın xilas edilib. Arkadaşlar, lütfen. Ya lütfen. Biraz açalım. Biraz açalım.
Bu arada zelzeleden ciddi zarar gören Adıyaman şehrinin merkezinin bir hissesi başka yere köçürülür. Adıyaman Belediyesi'nin sədri Süleyman Qılınç şehrin şimalındaki Dağıtaya ərazidə 30 bin yeni evin tikiləcəyini bildirib. O, həmçinin şehrin köçürülməsiylə bağlı əvvəldən planlarının olduğunu qeyd edib. İnşallah şehri yeniden kalkındırma noktasında yeni bir özellikle kuzeyde dağın eteğinde TOKİ inşallah yeni konutlar inşa etmeyi düşünüyor. Yani en azından bir 30 bin 50 bin konut düşünülüyor şu an kuzeyde dağın eteğinde. Daha önce de zaten planlamamız vardı şehri oraya taşıyalım diye. Çünkü burası tarım arazileri, mümkün mertebe tarım arazilerini kullanmadan daha çok daha jeolojik olarak sağlam yerlere geçmekte de yarar var. Qeyd edək ki, Adıyaman şəhər mərkəzində 1166 bina tamamilə dağılıb, qəzalı vəziyyətdə olan 6108 binanın isə söküləcəyi bildirilir. Zərər çəkənlər yaşananları belə xatırlayır. Biraz sakin kalmaya çalışdım. Öyle yardımın gelmesini bekledim ama artçı depremler olduğu sürece devam ediyordu. Bunların devam etmesi beni ürküttü. Yan tarafımda bir bina vardı, o yıkılmadı. Onun yıkılması için korktum. Eğer üstüme yıkılsaydı daha farklı sonuçlar olabilirdi. Ama Allah'ımıza binlerce şükürler olsun, yıkılmadı. Dağıntılar altından sağ çıxarılan, valideynlerinin her ikisini itiren 2 aylık körpəyə əmisi sahip çıxıb. Babası, annesi vefat ettik. Ben defin ettim zaten. Onlar sonra Ankara'ya çıktım. Arkadaşlarım zaten numara veriliyorlar. Aradım zaten, direkt düzgün adres vermişler onlar. Ben onu numara aldım zaten, bebek oradayım Allah şükür olsun. Fəlakət zonalarında şiddetli zelzelelerin aftershockları devam edir. Belə ki, Hatay'da 5,1, Malatya'da 4, Elazığ'da isə 4,8 bal gücündə yeni yeraltı təkanlar qeyd alınıb. Ləman Rüstəmova, Araz Əjdərov, Nuray Mustafa, ASTV Xəbər. Azərbaycan ordusunun hərbi tibb personalı Kahramanmaraşda zəlzələ nəticəsində xəsarət alanlara tibbi yardım göstərir. Müdafiə Nazirliyindən bildirilib ki, növbəti 36 cərrahi əməliyyatı uğurla icra edən tibb personalı eyni zamanda xəsarət alan 223 nəfərə də ambulator yardım göstərib. Bugünədək ümumilikdə Azərbaycan ordusunun təcrübəli tibb personalı tərəfindən 61 cərrahi əməliyyat icra olunub. 419 nəfər isə müayinə edilib və onlara ambulator yardım göstərilib. Qeyd edək ki, Türkiyəyə 20 nəfərli hərbi tibb personalı ezam olunub. Davam edirik. Qisası alınan Qaradağlı faciəsindən 31 il ötür. 31 il əvvəl kəndin dinç sakinlərinə qarşı əsl soyqırımı həyata keçirilib. 1992-ci il fevralın 17-sində 2 günlük qeyri-bərabər ağır döyüşdən sonra Qaradağlıya girən Ermənistan silahlı qüvvələri kəndi yandıraraq dinç sakinlərə amansızlıqla divan tutublar. 800 nəfərdən çox əhalisi olan bu qədim Azərbaycan kəndinin 118 nəfər sakini əsir götürülüb. 33 nəfər güllələnib. Ermənilər öldürülən və yaralı insanları bir yerdə təsərrüfat quyusuna tökərək üstünü torpaqlayıblar. Ümumilikdə əsirlərdən 68 nəfəri öldürülüb, 50 nəfər böyük çətinliklərlə əsirlikdən azad edilib. Azad olunanların 5-i qadın olmaqla 18 nəfər aldıqları sağalmaz yaralardan sonralar vəfat edib. Qaradağlı faciəsi haqqında həqiqətlərin dünya ictimaiyyətinə çatdırılması istiqamətində xeyli iş görülüb. Qaradağlı soyqırımı haqqında bir neçə sənədli film çəkilib və müxtəlif dillərə tərcümə olunub. Şəhidlərin xatirəsini əbədiləşdirmək üçün yeni Qaradağlı, Yeni Xocavənd qəsəbələrində və Nərgiz Təpə ərazisində abidə kompleksləri ucaldılıb. Azərbaycan ordusunda şəxsi heyətin sosial məişət şəraitinin yaxşılaşdırılması, eləcə də bölmələrin döyüş hazırlığının yüksəldilməsi istiqamətində tədbirlər davam etdirilir. Azad edilmiş ərazilərdə dislokasiya olunan hərbi hissələrin xidməti döyüş fəaliyyəti yoxlanılıb. Müdafiə naziri Zakir Həsənov döyüş mövqelərində şəxsi heyətlə görüşüb, onların döyüş ruhu və mənəvi psixoloji hazırlığını yüksək qiymətləndirib. Döyüş növbətçiliyinin daha keyfiyyətli təşkili və aparılması şəxsi heyətin sayılığı artırılması ilə bağlı komandanlıq qarşısında konkret tapşırıqlar verilib.
Qarabağda faydalı qazıntı yatağlarının qanunsuz istismarının dayandırılmasını tələb edən ekofəallar və QHT nümayəndələrinin Laçın-Xankəndi yolunda etiraz aksiyası davam edir. Bugün aksiyanın 68-ci günüdür. Sərt hava şəraitinə baxmayaraq aksiya iştirakçılarının fəallığı müşahidə olunur. Yol bugün də humanitar məqsədlər üçün açıqdır. İndi biz Şuşaya bağlanırıq. Əməkdaşımız Elnur Tofiq aksiyadan son məlumatları çatdıracaq. Bir daha salam Elnur. Buyur, söz səndədir. Salam Kazım, hər vaxtınız xeyirli olsun. Bəli, aksiyaların 68-ci günündəyik artıq. Günün bir hissəsi də geridə qalıb. Gördüyünüz kimi aksiya hələ davam edir. Bu da o deməkdir ki, tələblər hələ də yerinə yetirilməmiş qalır. Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsində bax bu gördüyünüz mənzərə var. Ekofəallar, vətəndaş cəmiyyəti könülləri, QHT mənsubları bax bu cür toplanıb ərazilərimizə törədilən ekoloji terrora qarşı çıxırlar, etirazlarını bildirirlər və tələblər irəli sürürlər. Əlbəttə ki, tələblər də ondan ibarət ki, ərazilərimizdə yaşıl terror dayandırılsın. Bu kütləni görürsüz, bu səsi görürsüz. Bu səs Azərbaycanın səsi, Azərbaycan gəncliyinin səsidir və bugün artıq Azərbaycan gəncləri, bu ekofəallar ərazilərimizdəki təbii sərvətlərimizə sahib çıxırlar və bu səs demək olar ki, hər gün eşidilən bir səsdir. Amma bax, elə geridə qalan xəbər saatında qeyd etdiyiniz kimi təəssüflər olsun ki, hələ də dünya ictimaiyyəti bu səsləri eşitmək iqtidarında deyil, eşitmək istəmir. Amma bütün bunlara baxmayaraq, bu yüksək əhval-ruhiyyəli kütlə öz dinc mübarizə və mücadiləsini davam etdirir, bu dinc aksiyasını davam etdirir. Gün ərzində də buradan ümumilikdə 58 humanitar yükləri daşıyan avtomobilin hərəkətini biz qeydə aldıq və avtomobillərin hamısı ərazilərimizə müvəqqəti dayanan Rusiya sülh məramlı kontingentinə məxsus təminat təchizat avtomobilləri idi. Yəni avtomobillərin keçidi üçün humanitar məqsədlər üçün keçid açıqdır bu yoldan. Yəni bu yol bağlı deyil. Amma bu səslər, bu pankartlar, bu şüarlar onu deməyə əsas verir ki, bu gənclər hədəflərinə çatana qədər burada dayanacaqlar. Elə geridə qalan o şaxtalı, qarlı günlərdə necə əzim, iradə nümayiş etdirmişlərsə, bu gün də onu davam etdirirlər. Və bildirirlər ki, tələblərimiz mütləq şəkildə yerinə yetirilməlidir və yerinə yetirilənə qədər burada dayanacaqlar. Kazım, bizdən hələlik bu qədər, sözü yenidən sizə veririk. Çox sağ ol Elnur, ətraflı məlumata görə. Ermənistanda hökumət əleyhinə etirazlar səngimir. Bu dəfə narazı kütlə Gümrü Əştərək İrəvan magistral yolunu bağlayıb. Etiraz aksiyasına səbəb hərbçi ailələrinə və Gümrü zəlzələsindən ziyan görən ailələrə verilən evlərin geri alınması olub. İrəvanın Şimal Prospekti kimi tanınan ərazisində gərgin anlar yaşanıb. Etiraz edənlər Ermənistan Müdafiə Nazirliyinin yeni inzibati binasında 2006-cı ildən yaşayan keçmiş hərbi çailələri və 1988-ci il Gümrü zəlzələsində evsiz-eşiksiz qalan 166 ailənin sakini olub. Ermənistan Dövlət Əmlak Komitəsi və İrəvan Şəhər İcra Hakimiyyətinin qərarı ilə 3 ay əvvəl həmin ünvanda məskunlaşdırılmış sakinlərə xəbərdarlıq edilərək fevralın 15-nə qədər binanı boşaltmaq göstərişi verilib. Ailələr isə sözügedən qərarla razılaşmayaraq, israrla bildirirlər ki, onlar nəyin bahasına olursa olsun, binadan çıxan deyirlər. Ölkənin aidiyyatı qurumlarının nümayəndələri, o cümlədən İrəvan Şəhər İcra Hakimiyyətinin başçısı Hraçya Sarkisyanın dəfələrlə sakinlərlə danışmasına baxmayaraq, heç bir nəticə əldə olunmayıb. Narazı kütlə binanın yerləşdiyi əraziyə yaxın olan İrəvan Əştərək Gümrü magistral yolunu bağlayıb. Hökumət əraziyə çevik polis qüvvələri göndərib. 17 etirazçı saxlanılıb. Narazı kütlə BMT-nin İrəvan ofisi binası istiqamətində yürüşlə etirazlarını davam etdiriblər. Aydın Arazdəyənli, Günay Bünyadzadə, Əntiqə Fərəcova, AzTV Xəbər. Ukrayna prezidenti Volodymyr Zelenski BBC-yə müsahibəsində bir sıra məqamlara, o cümlədən Belarusun müharibəyə qoşulması ehtimalı, Rusiya tərəfindən gözlənilən hücumlar və ərazi bütövlüyü məsələsinə aydınlıq gətirib.
Ukrayna Prezidenti Volodymyr Zelenski Rusiya ilə potensial sülh razılaşmasında ərazi məsələsində güzəştə getməyəcəklərini bəyan edib. BBC-yə müsahibəsində dövlət başçısı bildirib ki, Ukrayna ərazilərinin güzəştə gedilməsi səhv olar. Çünki bundan sonra Rusiya yenidən geri qayıdacaq. Onun sözlərinə görə uzun müddətli sülhü yalnız qərb ölkələri tərəfindən silah təchizatı yaxınlaşdıra bilər. Rusiya tərəfindən gözlənilən kütləvi hücumlarla bağlı suala cavab verərkən, Zelenski bunun artıq başlandığını bildirib. Rusiya artıq bir neçə istiqamətdə hücumlar edir, deyən Ukrayna prezidenti müasir güclü silahlara ehtiyacı olduqlarını bir daha vurğulayıb. Bu, Rusiyanın başa düşdüyü yeganə dildir. Biz onlara öz dillərinə cavab veririk. Volodymyr Zelenski Belarus prezidenti Aleksandr Lukashenkanın Rusiya qoşunları ilə birlikdə ölkə ərazisindən müharibə aparmağa hazır olması ilə bağlı verdiyi açıqlamaya da münasibət bildirib. Bu, böyük səhv olar, həm onun üçün, həm də Belarus üçün. Bu, tarixi səhv olar. Zelenski Belarusun müharibəyə qoşulmayacağına ümid etdiyini, lakin əgər bu baş verərsə, döyüşəcəklərini bəyan edib. Ukraynanın Xarici İşlər Naziri Dmitri Kuleba da ölkəsinin ərazi bütövlüyü məsələsinə diqqət çəkib. Rusiya ilə istənilən danışıqlar belə başlamalıdır. Ukraynanın ərazi bütövlüyü tam bərpa edilməlidir. Bu, müzakirə mövzusu deyil, deyə diplomat Almanya və Fransa media qurumlarına müsahibəsində bildirib. Kuleba hazırda müharibəyə diplomatik yolla son qoymağın mümkün olmadığını qeyd edib. Xarici İşlər Nazirinin sözlərinə görə, sülh və diplomatiya tərəfdarı olanların əksəriyyəti əslində Ukraynanın Rusiyaya məğlub olmasını istəyir. Fərdə Abbasova, Ləman Rüstəmova, ATV Xəbər. Dövlət İdarəçiliyi Akademiyasında Sabah Akademiyasının açılışı olub. Proqram tələbələr üçün bir sıra üstünlüklərə malikdir. Gənclər arasında sahibkarlıq ruhunu yüksəltmək, bu sahədə kadr potensialını formalaşdırmaq tədbiqinə başlanan Sabah Akademiyasının məqsədi budur. Layihə Elm və Təhsil Nazirliyinin Sabah Lab proqramı ilə Dövlət İdarəçilik Akademiyasının əməkdaşlığı çərçivəsində həyata keçirilir. Hədəf iqtisadi inkişafa təkan verəcək rəqabətli ekosistem yaratmaqdır. Bu proqram Təhsil Nazirliyi tərəfindən həyata keçirilir və ölkədə yeni istiqamətlərdə kadr hazırlığını təmin etməyə, bizim cavan tələbələrin bilik və bacarığının artırılmasına yönəldilib. Çünki bu sabahki inkişaf da bilavasitə mühüm əlaqədardır. Dərsləri beynəlxalq universitetlərin professorları tədris edəcəklər. Digər üstünlükləri də var. İştirakçılar proqram daxilində nəzəriyyə ilə yanaşı təcrübəni də öyrənəcəklər. Burada olmağımızın məqsədi təcrübəmizi bölüşmək, gənclərin potensialını üzə çıxarmaqdır. Gənclər müxtəlif sahələrdə zəngin biliyə sahibdirlər. Bunu bölüşərək reallaşdırmaq və təcrübədə tətbiq etmək lazımdır. Proqramın məzunları Avropada reytingdə birinci yer olan IE Business School və Sabah Akademiyası tərəfindən imzalanmış beynəlxalq təhsil sertifikatı ilə təltif olunacaqlar. Nübar Rızayeva, Məmməd Vəliyev, Nuray Mustafa, ATV Xəbər. Yüksək texnologiyalı yuxarı ətraf protezləri ilə təmin edilən müharibə veteranları arasında ilk dəfə stolüstü tennis yarışı təşkil olunub. Heydər Əliyev ilinə həsr edilən yarışda müharibə ilə əlaqədar 50 olan 8 nəfər mübarizə aparıb. Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin təşkilatçılığı və Stolüstü Tennis Federasiyasının dəstəyi ilə keçirilən yarışda iştirakçılar sertifikat və medallarla təltif edilib. Qeyd edək ki, 2020-ci ilin dekabr ayından indiyədək 404 müharibə iştirakçısı 421 yüksək texnologiyalı protezlə təmin olunub. Bu, onların aktiv həyata qayıtmasına, idman bacarıqlarının nümayişinə, hətta idman yarışlarında iştirak etmələrinə imkan yaradır. Bundan əvvəl isə müasir aşağı ətraf protezləri ilə təmin olunmuş müharibə veteranları arasında futbol yarışları təşkil edilib. Bu yarışın özəlliyi məhz onun iştirakçılarındadır. Gördüyünüz kimi iştirakçılar bizim vətən müharibəsi və 1-ci Qarabağ müharibəsi qaziləri, veteranları, yuxarı ətraflarını itirmiş, amputasiya uğramış və yüksək texnologiyalı protezlə təmin olunmuş iştirakçılardır. Və bu qazilərimiz hər birimiz üçün, xüsusən də gənc nəsil üçün bir örnək və nümunə ola bilərlər ki, bunların həyat sevgisi, bunların əzmkarlığı, bunların iradəsi imkan verib ki, bu qısa müddətdə nəinki həyata geri dönsünlər, özünə qulluğu təmin eləsinlər, hətta gördüyünüz kimi aktiv həyat sürsünlər, idman növləri ilə məşğul olsunlar.
Yeni Azərbaycan Partiyasının Xəzər rayon təşkilatında narkomaniyanın insana və cəmiyyətə zərərləri mövzusunda interaktiv təlim keçirilib. Tədbiri Yeni Azərbaycan Partiyası, Azərbaycan Televiziyası, Narkotik Vasitələrin Qanunsuz Dövriyyəsinə Qarşı Mübarizə üzrə Dövlət Komissiyası birgə təşkil edib. Bildirilib ki, gənclər arasında ax ölümə qarşı marifləndirmə işləri davamlı aparılmalıdır. Bu məqsədlə müxtəlif təlimlər, dəyərmi masalar, mədəni kütləvi tədbirlər keçirilir. Təlimdə ax ölüm narkotika yox deyə filmi də nümayiş olunub.